Akşam saatlerinde paytaxtın Suraxanı rayonunda ağır yol qəzası baş verib. Belə ki, Hövsan şosesində Nissan markalı maşının sürücüsü yolu görməyib. Bu zaman onun karşısına 3 nəfər çıxıb. Maşın vurması zamanı piyadaların hər üçü hadisə yerində ölüb. Məlum olub ki, ölənlərdən biri 6 yaşlı uşaqdır. Ölən digər 2 nəfər isə onun anası və nənəsidir. Əraziyə yol polisi və polis idarəsində əməkdaşlar cəlb edilib. Hadisə yerinə yaxın ərazidə yaşayan sakinlər isə sutkanın qaranlıq vaxtında ışıqların yanmadığından giləylənir. Onlar qeyd edir ki, bu cür hadisələr dəfələrlə qeyd alınır. Bu göydəki olan bıçkaları gəlib düzüb qoşdurlar. Bizim 3 aydan bir mi, 6 aydan bir mi bir evimiz yıxılır. Maraqlısı budur ki, sakinlər qeyd edir ki, ışıq dirəkləri qurulsa da yollar yalnız günorta saatlarında ışıqlandırılır. Bir vaxtı geldiler, saat 12'də yandırırdılar günorta. Gece günorta saat 3'də söndürürdüler. Bu günorta cemaatin gözü kör deyil ki. Sürücülər də Hövsan şosesinin bu cür qaranlıq olmasından şikayetçidir. Onlar bizə əyani sübut da göstərir. Bak, bu yola bak kardeş, bir dənə xahiş edirəm, yola bak, bak yolu çəkirir. Zülmət qaranlıqdır, yani heçinə görsənmir. Buradan karşıdan gələn bu şalbanları qoyublar, bunu niyə yandırmırlar? Sakinlerin giley güzaranına haber alan Hövsan Bələdiyyə sədri də əraziyə gəldi. O bizə müsahibə verməkdən boyun qaçırsa da problemin tezliklə həll olunacağını vəd etdi. Görünən dağa nəvələtçi, ümid edək ki, vəd elə vəd olaraq qalmayacaq. Nurlan Əli, Zamiq Aslanov, APA TV.